Bugündən etibarən mixək suyu içməyiniz üçün 10 səbəb. 1. Mixək suyu mədə şişkinliyi və qazını azaldır, həzm sisteminin sağlamlığını yaxşılaşdırır. 2. Antioksidantlarla zəngindir, immun sistemini gücləndirir və infeksiyalarla mübarizə aparır. 3. Antibakterial xüsusiyyətlərə malikdir, ağız qoxusunu aradan qaldırır və diş əti sağlamlığı üçün faydalıdır. 4. Bədəndəki iltihabı azaldır, oynaq və əzələ ağrılarını yüngülləşdirir. 5. Qan şəkərini tənzimləməyə kömək edir, diabet xəstələri üçün əladır. 6. Yatmazdan əvvəl içsəniz beyninizi sakitləşdirir və daha rahat dərin yuxu almanıza kömək edir. 7. Bədəni detoks edir, toksinləri təmizləyir və qaraciyər sağlamlığını qoruyur. 8. Öskürəyi azaldır, tənəffüs yollarını bəlğəmdən təmizləyir və ağciyərlər üçün faydalıdır. 9. Dərini parlaq edir və sızanaqları azaldır. 10. Bədənə enerji verir və yorğunluğu təbii şəkildə aradan qaldırır.